Heybət faciəsindən 2 il ötür. Ermənistan delimitasiya ilə bağlı görüş yerini açıqladı. ABŞ-nin sabiq dövlət katibi Henry Kissinger vəfat edib. Sabahınız xeyir. Səhər agenti efirdədir. Yaxın 2 saat ərzində ölkə və dünya gündəmində olan ən son məlumatlarla qarşınızda olacağıq. Studiyada Vəfa Ağabalayevadır. Efrimizi son dəqiqə məlumatla davam etdiririk. Noyabrın 30-da Xarici İşlər Naziri Ceyhun Bayramov Şimali Makedoniyanın paytaxtı Skopje şəhərinə işgüzar səfərə yola düşüb. Bu barədə Xarici İşlər Nazirliyinə məlumat verilib. Səfər çərçivəsində Xarici İşlər Nazirinin başçısı Avropa Təhlükəsli və Əməkdaşlıq Təşkilatının Xarici İşlər Nazirləri Şurasının 30-cu iclasında iştirakı və çıxışı, habelə tədbirdə iştirak edən digər ölkələrin rəsmi şəxsləri ilə görüşlərin keçirilməsi nəzərdə tutulub. Türkiyə isə Azərbaycan-Ermənistan danışıqlarının sülh sazişi ilə nəticələnəcəyinə ümid edir. Bu barədə Türkiyə Milli Təhlükəsizlik Şurasının bəyanatında qeyd olunub. Ermənistan Xarici İşlər Naziri isə delimitasiya ilə bağlı görüş məkanını açıqladı. Dövlət Sərhəd Xidmətinin hərbi helikopterinin Xızı rayonu ərazisində yerləşən Qara Heybət aviasiya poligonunda qəzaya uğramasından 2 il ötür. DSX-nin hərbi helikopteri Qara Heybət aviasiya poligonunda təlim uçuşları yerinə yetirərkən qəzaya uğrayıb. Qəza nəticəsində 14 nəfər həlak olub, 2 nəfər isə yaralanıb. Faktla bağlı Baş Prokurorluğun İstintaq İdarəsində Cinayət Məcəlləsinin uçuş və ya uçuşa hazırlıq qaydalarını pozma, ehtiyatsızlıqdan 2 və ya daha çox şəxsin ölümünə səbəb olduqda və digər maddələrlə cinayət işi başlanıb. Cinayət işi üzrə Baş Prokurorluğun və Dövlət Sərhəd Xidmətinin rəhbərliyinin, eləcə də məhkəmə balistik, məhkəmə texniki yanğın və məhkəmə tibb ekspertlərinin iştirakı ilə hadisə yerinə baxış keçirilib. Müdafiə Nazirliyindən cəlb olunan mütəxəssis tərəfindən qara qutunun götürülməsi təmin edilməklə onun tədqiqi aparılıb. Müəyyən olunub ki, ekipaj heyəti tərəfindən helikopter havaya qalxdıqdan 16 dəqiqə 59 saniyə sonra marşrut üzrə meydançaya iniş etmək qərarı qəbul edilib. Lakin küləyin istiqamətinin düzgün nəzərə alınmadan iniş prosesinə başlanılması nəticəsində helikopterin uçuş parametrlərində əhəmiyyətli dərəcədə dəyişikliklər baş verib. Pilotlar helikopteri qəza vəziyyətindən çıxarmaq üçün cəhdlər etsələr də buna nail ola bilməyiblər. Türkiyə, Azərbaycan-Ermənistan danışıqlarının daimi sülh sazişi ilə nəticələnəcəyinə ümid edir. Bu barədə Türkiyə Milli Təhlükəsizlik Şurasının iclasının nəticələrinə dair bəyanatda qeyd olunub. İclas zamanı Türkiyə ilə Ermənistan arasında münasibətlərin normallaşması prosesi də müzakirə edilib. Biz Ermənistan da daxil olmaqla, bütün region ölkələrinin sülh və rifahına töhfə verəcək, daimi sülhün bərqərar olması istiqamətində bütün səmimi səyləri dəstəkləyəcəyik deyə açıqlamada diqqətə çatdırılıb. Azərbaycan və Ermənistan baş nazirlərinin müavinləri Şahin Mustafayev və Miger Qriqoryan iki ölkə sərhədlərinin delimitasiyasını müzakirə edəcək. Bu barədə Ermənistanın Xarici İşlər Nazirliyi məlumat yayıb. Məlumata görə baş nazir müavinlərinin görüşü Qazax-İcavan sərhədində keçiriləcək. Xatırladaq ki, noyabrın 21-də Ermənistanın Xarici İşlər Nazirliyindən Azərbaycanın Xarici İşlər Nazirliyinin bəyanatına cavab olaraq bildirilib ki, İrəvan Bakı ilə danışıqlarda iştirak etməyə hazırdır. Bəyanatda qeyd olunub ki, Ermənistan tərəfi Azərbaycanla münasibətlərin normallaşması, həmçinin Cənubi Qafqazda sülh və sabitliyin bərqərar olması üçün səylər göstərməkdə siyasi iradəsini təsdiqləyir. Qeyd edək ki, rəsmi Bakı Azərbaycanın sülh müqaviləsinin mümkün qədər tez tamamlanması üçün Ermənistanla iki tərəfli əsasda birbaşa danışıqlara hazır olduğunu açıqlayıb. Amerika'ya realdan baxırsınız. Real TV-nin Amerika bürosu olaraq Amerika mətbuatında gündəmində diqqətinizə çatdırılmağa davam edirik və geridə qoyduğumuz noyabr ayında ölkə gündəmi kifayət qədər zəngin oldu. İlk öncə Amerika Birləşmiş Ştatları noyabr ayında Azərbaycanla bağlı olan xəbərlərdən başlayacağıq. Belə ki, Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken Azərbaycan Respublikasının prezidenti İlham Əliyevlə telefon bağlantısı baş tutdu. Amerika-Azərbaycan arasında yaranmış gərgin münasibətlərdən danışacağıq. Bununla bağlı bizim bugünkü qonağımız Johns Hopkins Universitetinin politoloqu Əli
Ali Məmmədovdur. Ümumiyyətlə bu prosesin əvvəlindən o görünürdü ki, yəni Qafqazda belə bir inam var idi ki, Amerika Birleşik Ştatları həm ən tərəfsiz qala biləcək vasitəçidir, həm də ki, ən konkret addımlar ata biləcək vasitəçidir. Düzdür, hələ də bu inan var, amma təbii ki, son hadisələrdən sonra bəzi narazılıqlar yaranmağa başlamışdı. Amma onu da qeyd etmək lazım ki, xüsusilə son ildə Amerika Birleşik Ştatları post-sovet məkanında çox aktiv rol oynamağa başlayıbdır. Xüsusilə də Rusiyanın Ukrayna müharibəsində diqqətinin belə deyim, yayılmasından yaranan vəziyyətdən irəli gəlir bu. Məsələn, bu il bir neçə ay öncə Prezident Biden ilk dəfə olaraq Mərkəzi Asiya liderləri ilə görüşdü və Cənubi Qafqazda da bu il çox aktiv rol oynayır Amerika Birleşik Ştatları sülh prosesində. Və burada təbii ki, əsas səbəb Amerika Birleşik Ştatları başa düşür ki, regionda sülh olmasa həm bu Rusiyanın xeyrinə ola biləcək, həm də ki, Amerikanın yəni Rusiyaya qarşı olan siyasətini yürüdə bilməyəcək. Eyni zamanda da regionda stabilliyə qarşı bir vəziyyət yaradır. Ona görə də təbii ki, mən inanıram ki, Amerika Birleşik Ştatları hələ də regionda sülhə maraqlıdır. Və təbii ki, sülh üçün də hər iki ölkə ilə də işləmək lazım olduğunu Amerika Birleşik Ştatları başa düşür. Çünki hər hansısa bir ölkə istər Ermənistan, istər Azərbaycan, əgər uzaqlaşdırılsa və ya belə bir şey olsa, bu təbii ki, sülhə həm zərər verir, həm də ki digər güclərin müdaxilə eləməsinə səbəb olur. Bu da Amerikanın istəmədiyi bir şeydir. İkinci olaraq ən önəmli hadisə Amerika Birləşmiş Ştatlarının xarici siyasətində bu ay Çin prezidentinin Amerikaya gəlişi oldu. Və bu görüş təbii ki müəyyən qədər təzyiqləri azaltmağa hədəflənmiş bir görüş idi. Xüsusilə də hal-hazırda dünyada bir neçə müharibənin, silahlı münaqişənin baş verdiyi bir dövrdə, təzyiqlərin ən yüksək səviyyədə olduğu dövrdə təbii ki Amerika Birləşmiş Ştatları və Çin belə bir addım atmağa qərar verdilər ki, yəni hər hansısa bir münaqişənin ən azından qarşısı alınsın. Eyni zamanda hər iki ölkə xüsusilə pandemiyadan sonra tam aydın olaraq başa düşdülər ki, artıq ticarət baxımından da ikisi də bir-birindən çox asılıdır, həm Amerika Çindən, həm Çin Amerikadan. Ona görə də müəyyən qədər yaxınlaşma istəyi var. Bu görüşdə xüsusilə iqlim dəyişikliyi ilə bağlı, süni intellektlə bağlı və uçuşların artırılması ilə bağlı müəyyən razılaşmalar əldə olundu. Bunlar yerinə yetirildiyi təqdirdə əlbəttə ki, təzyiq müəyyən qədər azala bilər. Eyni zamanda ən önəmlisi hərbi kommunikasiyaların davamı ilə bağlı bir razılaşma əldə olundu ki, hər hansısa bir yanlış anlaşılma səbəbindən bir münaqişə baş verməsin. Amma onu da qeyd etmək lazım ki, tarix boyu hər zaman müəyyən bir hegemon gücün qarşısına bir güc çıxanda bu strategik, belə deyim, rəqabət olubdur. Hər zaman, yəni münaqişə olmasa da, silahlı münaqişə olmasa da bu olubdur. Ona görə də onu demək lazımdır ki, nə qədər yaxınlaşma da olsa bu görüşdə, təbii ki, rəqabət hələ də davam edir və həll olunmamış, Tayvan kimi məsələn, həll olunmamış məsələlər hələ də qalır. Bundan sonra yaxın şərqə səhv eləmirəmsə, Fələstin-İsrail müharibəsi Amerika gündəmində dayanmır, mitinqlər dayanmır bununla bağlı. Təbii ki, o da hal-hazırda ən önəmli məsələlərdən biridir gündəmdə. Xüsusilə son ayda demək olar ki, Amerikada həm qərar vericilər arasında, həm sadə vətəndaşlar arasında böyük bir fikir ayrılığı yaşanır. Bunun da əsas səbəblərindən biri ondan ibarətdir ki, böyük bir kütlə buna inanır ki, İsrail-Hamas müharibəsi yenidən Amerikanı Orta Şərqə çəkir. Hansı ki, Amerika artıq siyasətini çoxdan Orta Şərqdən Çinə doğru yönəltmişdi. Amma yenidən bu Orta Şərqə çəkir və Amerikanın həm resursunu, həm diqqətini bölür. Yəni, Ukrayna müharibəsini davam elədiyi bir yerdə və Çinlə bir yerdə bir strateji bir rəqabət davam etdiyi bir dövrdə. Bu, təbii ki, həm Amerikanın diqqətini bölür. Eyni zamanda fikir ayrılıqlarının əsas səbəblərindən biri ondan ibarətdir ki, bu Hamasa qarşı əks hücum İsrailin imicinə, reputasiyasına biraz təsir etdi və təzyiqlər yaratdı. Və bu da təbii ki, Amerikaya da İsrailin müttəfiq olduğu üçün müəyyən qədər təzyiqlər yaratdı. Və elə məhz bu səbəbdən də Amerika Birləşmiş Ştatları İsraili inandırmağa çalışır ki, müəyyən pauzalar vermək lazımdır və müəyyən qədər limitləmək lazımdır bu müharibəni. Ona görə də artıq bir neçə gündür ki, humanitar pauza davam edir və əsirlərin və məhbusların dəyişikliyi, yəni geri göndərilməsi davam edir, baş tutur. Təbii ki, bunda Amerikanın rolu böyükdür. Eyni zamanda nə qədər diqqət yayınsa da bu mövzudan, Rusiya-Ukrayna müharibəsi də hal-hazırda gündəmdədir və əsas məsələ ondan ibarətdir ki, bir neçə gün sonra dövlət katibi Blinken Brüsselə səfər edəcək və orada NATO üzvlərinin xarici işlər nazirliyi ilə görüşəcək. Burada da Ukraynaya dəstək yenidən müzakirə olunacaq və hətta ola bilər ki, dəstəyin artılması belə müzakirə oluna bilər. Eyni zamanda NATO rəsmiləri Ukraynanın müharibədən sonra NATO-ya qatıla bilmə ehtimalından danışıblar. Yəni bu məsələ ilə bağlı hələ ki ən böyük xəbər bundan ibarətdir.
Noyabr ayı için Amerika Birleşmiş Ştatlarının gündəmində baş veren en önemli hadiseleri size çatdırmağa çalıştık. Qonağımız politolog Johns Hopkins Universitetinin politologu Ali Məmmədovla müzakirə etdik məsələləri və Real TV-ni izləməkdə davam edin. Real TV-nin Amerika bürosu Nadirə Məmmədova. Efrimizi paytaxt yollarında və prospektlərindəki sıxlıqlarla davam etdirmək istəyirəm. Bakının bir sıra yollarında tıxac müşahidə olunur. Hazırda Bakının 12 küçəsi və prospektində nəqliyyatın sıxlığı var. Bu küçələr Bakı-Sumqayıt şosesi, 20 yanvar metro stansiyası istiqamətində, eyni zamanda Tbilisi prospekti, 20 yanvar metro stansiyasının mərkəz istiqamətləri, Heydər Əliyev prospekti, kənar yollar da daxil olmaqla mərkəz istiqamətləri. 20 yanvar dairəsi Ziya Bünyada prospekti Müzəffər Nərimanov küçəsi ilə kəsişmə 20 yanvar kəsişməsi və metro stansiyası istiqaməti, eyni zamanda Üzeyir Həcbayev küçəsi, Afiyyətin Cəlilov, aeroport şosesi və Koroğlu metro stansiyasının yaxınlığı, Mükayil Müşfiq küçəsi və Azadlıq prospekti, eyni zamanda da 28 may küçəsi və o küçə ilə birləşən ətraf, qısa da olsa yollar sıxlıq müşahidə edilir. Qismən də olsa deyə bilərik ki, hər gün olduğu kimi, lakin daha dolğun məlumatları almaq üçün hazırda bizimlə birbaşa bağlantıda Hülya Mirzəyeva var və biz əməkdaşımız Hülya Mirzəyevaya bağlanırıq. O bizimlə birbaşa bağlantıda Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzindədir. Sabahınız xeyir Hülya. Buyurun, söz sizdədir. Hər vaxtınız xeyir olsun Vəfa, sizi və izləyicilərimizi salamlayıram. Bəli, biz hazırda Nəqliyyat İntellektual İdarə Etmə Mərkəzindəyik. Təəssüflər olsun ki, bugün də paytaxt yollarındakı vəziyyət gərgin olaraq qalır. Səhər saatlarından başlayan tıxaclar hal-hazırda da davam edir. İstəyirik ki, bizə bu haqda da ətraflı məlumat verməsi üçün sözü mütəxəssis Bahar Fəttahovaya verim. Hər vaxtınız xeyir olsun Bahar xanım, xoş gördük sizi. Hal-hazırda paytaxtın küçə və prospektlərində vəziyyət nə yerdədir? Bu dəqiqələrdə yola çıxmağa hazırlaşan sürücülərin nəzərinə çatdıraq ki, paytaxtın əsas küçə və prospektlərində bir neçə istiqamətlərdə hazırda sıxlıq var. Saat 9-u keçməsinə rəğmən hər yerdə gördüyünüz kimi Bakı-Sumqayıt şosesində bu dəqiqələrdə 20 yanvar metro stansiyası istiqamətində xeyli sayda avtomobilin hərəkət etdiyini görürsünüz. Eləcə də şəhərin paytaxtın Tbilisi prospektində də hal-hazırda Əbdülvahab Salamzadə küçəsi ilə kəsişmədən mərkəz istiqamətində bu dəqiqələrdə intensiv axın var və qeyd edim ki, Tbilisi prospektində bu dəqiqələrdə sıxlıq məhz Akademik Həsən Əliyev küçəsi ilə kəsişməyə qədər olan hissəsində davam eləyir. Növbəti bir kamerada Rəşid Behbudov küçəsini görürsünüz. Mərkəzi bankın qarşısında da hal-hazırda məhz pik saatlar olduğundan bu dəqiqələrdə avtomobillərin hərəkəti xeyli saydadır. Eləcə də paytaxtın Koroğlu Rəhmov küçəsində də Təbriz küçəsi ilə kəsişməsini görürsünüz ki, məhz həmin hissədə bu dəqiqələrdə tamamilə normal axın müşahidə olunur. Eləcə də Üzeyir Hacıbəyli küçəsində isə Cavanşir körpüsünün üstündə bu dəqiqələrdə, yəni bildiyiniz kimi həmin hissədə mütəmadi olaraq gediş-gəliş çox olduğundan bu dəqiqə avtomobillərin hərəkət sürəti bir qədər aşağıdır hal-hazırda. Eləcə də Heydər Əliyev prospektində də böyük strateji əhəmiyyətli yollardan biri olan Heydər Əliyev prospektində də mərkəz istiqamətdə gördüyünüz kimi kənar yolda mərkəz istiqamətində bu dəqiqələrdə sıxlıq var və həmin sıxlıq Heydər Əliyev mərkəzinin qarşısına qədər davam edir. Bahar xanım, bu tıxacların əsas səbəbi nədərdir? Bu dəqiqələrdə biyatı qeyd elədiyimiz kimi saat 9-u keçməsinə rəğmən hələ də yəni o pik saatda, yəni 9-a işləmişdən başlayan sıxlıq, yəni o böyük sayda axın, xüsusilə də məhz Heydər Əliyev, Bakı-Sumqayıt şosesi, yəni bu kimi böyük bir yollarda hələ də yəni o sıxlıq öz tempini saxlayır, belə deyək, yəni o iş saatları, yəni müxtəlif saatlarda olmasına rəğmən avtomobil sayı olduqca çoxdur və paytaxt yolları bu yükü bəzən qaldıra bilmir və bu səbəbdən də sıxlıq yaşanır. Digər bir ərazidə məhz dediyim kimi böyük bir strateji yollardan birilərindən də biri 20 yanvar metro stansiyasının qarşısıdır. Biz ora Velatrek deyilən ərazidir ki, məhz hal-hazırda Ali Mustafayev küçəsi istiqamətində, yəni Ziya Bünyada prospekti istiqamətində burada hər üç istiqamətdən avtomobil axını eləyir. Yəni həm Tbilisi prospekti, həm Moskva prospekti, həm də Həsən bəy Zardəbi küçəsindən, yəni Yasamal ərazisindən Ziya Bünyada prospektinə üç istiqamətdən axın daxil olur və bu istiqamət bu səbəbdən də həmin ərazidə hal-hazırda sıxlıq var.
Və nəhayət sonuncu ərazi göstərmək istəyirdik. Ziyabinyada prospektini, Ziyabinyada prospektində də məhz Atatürk prospekti ilə kəsişmədə hər iki istiqamətdə sıxlıq olmasa da bir qədər hərəkət sürəti aşağıdır. Çox sağ olun, Bahar xanım. Hatırladım ki, mənim müsahibim mütəxəssis Bahar Fəttahova idi. Bəli, mənim paytaxt yollarından bu saata çatdıracaqlarım bu qədər. Buyur Vəfa, söz yenidən sizdədir. Təşəkkür edirik Hülya. Qeyd edim ki, hazırda bizimlə birbaşa bağlantıda Nəqliyyatın İntellektual İdarəetmə Mərkəzindən əməkdaşımız Hülya Mirzəyev idi və müsahibi ilə birlikdə paytaxt prospekt və yollarında olan ən son vəziyyəti izləyicilərimizə çatdırdı. Davam edirik. Hikmət Hacıyev Azərbaycanlı qadın istehkamçılarla bağlı paylaşım edib. Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Azərbaycanın qadın istehkamçıları ilə bağlı paylaşım edib. Prezidentin köməkçisi sosial şəbəkə hesabında yazıb. O qeyd edib ki, Azərbaycanın cəsur qadın istehkamçıları fiziki təhlükəsizliyini potensial riskə ataraq insanların həyatını xilas etmək, ölüm toxumunun kökünü kəsmək və torpaqları uşaqlar, ailələr və icmalar üçün təhlükəsiz vəziyyətə gətirmək üçün Ermənistanın Azərbaycan ərazilərini çirkləndirdiyi minalardan təmizləmə əməliyyatlarında iştirak ediblər. Keçid alırıq. Hazırda biz bugün olan qəzetlərimizin manşet xəbərlərinə baxaq. Qəzetlərimiz günün əsas mövzusu olaraq hansı xəbərlərdən danışırlar? Respublika qəzeti ilk olaraq. Respublika qəzeti yazır ki, Prezident İlham Əliyev Dövlət Təhlükəsizliyi Xidmətinin yeni inzibati binalarının açılışında iştirak edib və bununla bağlı Real Televiziyası olaraq ötən gün biz reportaj təqdim etmişdik ki, harda ki Prezident İlham Əliyev Dövlət Təhlükəsizliyi Xidmətinin yeni inzibati binalarının açılışında iştirak edib və ən son yeniliklərlə və Dövlət Təhlükəsizliyi Xidmətinin ən son silah və sursatı ilə tanış olub, yeni texnologiya eyni zamanda Azərbaycan ordusunun Dövlət Təhlükəsizlik Xidmətinin xüsusi mühafizə orqanlarının gücündən xəbər verir. Və keçid alırıq Yeni Azərbaycan qəzetinə. Yeni Azərbaycan qəzeti isə Azərbaycan məqsədinə nail olur, sülhə mani olan böyük dövlətlərin qarşıdurma arenasına çevrilən ölkə isə təbii ki, məğlub ola bilər və bu məqalə ölkəmizdə keçirilən qoşulmama hərəkatının zirvə toplantısında Cənab Prezident İlham Əliyevin çıxışından sitat gətirilərək və məhz o çıxışda toxunduğu əsas mövzulardan bəhs edir. Keçid alırıq növbəti qəzetə, Yeni Müsavat qəzeti. ABŞ boyda səhv. Azərbaycan bir daha sübut etdi ki, məhz anti-Azərbaycan mövqeyi ilə tanınan Amerikalı hərbiçinin geri dönüşünün səbəbi. Ağ Ev administrasiyası ziyanın yarısından qayıtmağa qərar verdi. Blinkinin Əliyevə telefon zəngindən ortaya çıxan nəticələr, ilginc açıqlamalar. Bu dövlət katibi, ABŞ-nin dövlət katibi Antony Blinkinin Azərbaycan prezidenti İlham Əliyevə zəngindən bəhs edən bir məqalədir və həmin məqaləyə əsasən Azərbaycan prezidenti məhz Blinkinin qarşısına qoyduğu şərtdən söhbət açılır. Azərbaycan bir daha öz siyasi iradəsini nümayiş etdirdi və bir daha dedi ki, bu regionda bizim ərazilərdə heç kim söz sahibi ola bilməz, biz heç kimin diktəsi ilə hərəkət etməyəcək və təbii ki, Antony Blinken məhz cənab prezident İlham Əliyevin şərtini qəbul etmək məcburiyyətində qaldı. Xarici xəbərlərlə davam edirik. Bolqarıstan Zaxarovaya icazə vermədiyi üçün Lavrovun təyyarəsi Skopje Yunanistanın üzərindən uçdu. ABŞ-nin sabiq dövlət katibi Henry Kissinger vəfat edib. Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken İsrailə səfər edib. Daha ətraflı xəbərlərimizdə. Şimali Makedoniyaya səfər edən Rusiya Xarici İşlər Naziri Sergey Lavrovu daşıyan təyyarənin Bolqarıstan üzərindən uçmasına icazə verilməyib. Rusiya Xarici İşlər Nazirliyinin mətbuat katibi Maria Zaxarova Lavrovun təyyarəsinin Skopyeyə Bolqarıstan yox, Yunanistan üzərindən uçmasının səbəbini açıqlayıb. Zaxarovanın sözlərinə görə buna səbəb onun özünün də təyyarədə olması olub. Tarixdə ilk dəfə olaraq bir ölkə təyyarənin yox, təyyarədə olan şəxsin səmada olmasını qadağan edir. Bolqarıstan Xarici İşlər Nazirliyinin rəsmi notasında belə yazılıb.
təyyarə Bolqaristan üzərindən uça bilər, amma Maria Zaxarova təyyarədə ola bilməz. Rusofoblar hər gün bizi təəccübləndirməyə davam edirlər, Zaxarova deyib. Qeyd edək ki, Lavrovun Bolqaristan hava məkanından keçməklə ATƏT-in Xarici İşlər Nazirləri Şurasına uçacağı gözlənilirdi. Niderlandda nümayəndələr palatası üçün keçirilən növbədən kənar seçkilərdə ifrat sağçı, anti-imigrant, anti-Avropa Birliyi və anti-İslam mövqeyi ilə tanınan Geert Wilders və onun partiyası PVV, Azadlıq Partiyası, ən yüksək səs toplayaraq parlamentdə 37 mandata sahib oldu. Düzdür, qalib partiya Niderlandlara bir çox vədlər verib. Amma bunun nə dərəcədə reallaşacağı naməlumdur. Naməlum olan həm də bundan sonra Niderlandda olan miqrantların aqibətidir. Çünki anti-miqrant siyasəti ilə tanınan Wilders bir mənalı şəkildə Niderlandın miqrantlardan tam olaraq təmizlənməsinin tərəfdarıdır. Bu səbəbdən də Wildersin qələbəsi təkcə Niderlandda deyil, bütün Avropada bir mənalı qarşılanmadı. Hətta seçkilərin ilkin nəticələri açıqlandığı andan etibarən Avropa mediası Niderlandda bir bomba partladı başlıqları ilə yazılar dərc etdilər. Çünki Wilders anti-İslam olduğu qədər anti-Avropa mövqeyi ilə də tanınır. Ona görə də bu seçki və qələbə Brüsseldə də siyasi zəlzələ effekti yaratdı. Hələ ki, rəsmi reaksiyalar olmasa da Wildersin seçkilərdə qələbəsi Avropa Birliyinin üzünə vurulmuş şillə kimi hiss olunur. PVV-nin öncə öz ölkəmiz prinsipi ilə hökumət idarə etmək istəməsi Niderland ilə Avropa İttifaqı arasında münasibətlərin əhəmiyyətli dərəcədə dəyişəcəyini təhlükəsi altına alır. Təbii ki, PVV-nin qələbəsinə hələ nə Avropa İttifaqı prezidenti Charles Michel, nə də Avropa Komissiyasının sədri Ursula von der Leyen tərəfindən rəsmi heç bir cavab və açıqlama gəlməyib. Amma pərdə arxasında çox böyük narahatçılıqlar var. Digər xarici media ilə yanaşı BBC də yazır ki, anti-İslam populisti Geert Wildersin qələbəyə doğru gedişi Avropanı şoka salıb. Wilders Avropa İttifaqından çıxmaq üçün referendum keçirmək istəyir. Wildersin hakimiyyətə gələcəyi tədqirdə Niderland vətəndaşlarının sosial rifahının artırması üçün verdiyi vədlərə baxmayaraq, seçkinin ilk nəticələri açıqlandığı andan etibarən Niderlandda Wilders əleyhinə etiraz aksiyaları başladı. Etirazçılar əvvəlcə Utrechtdə, sonra isə Amsterdamda ultrasağçı populist Wilders və onun Azadlıq Partiyasına qarşı yürüyüş keçirdilər. Düşünürəm ki, seçkidə ifrat sağçı seçildi. Mən hər zaman orta yolun tapılmasının tərəfdarı olmuşam. Hakimiyyətə nə ultra sağçının, nə də ultra solçunun gəlməyini istəyirəm. Hesab edirəm ki, Wildersin seçilməsi yaxşı olmadı. Avropa İttifaqı ilə də problemlərimiz ola bilər. İnanmıram ki, Wildersin bu düşüncəsi ilə razılaşıb, onunla koalisiya quranlar olacaq. Bu seçimin də ömrü az olacaq. Mən bu nəticələrdən şokdayam. Gözlədiyim və razı qaldığım bir seçki olmadı. Vəziyyət çox xaotikdir. Wildersin anti-Avropa Birliyi mövqeyini dəstəkləmirəm. Mən demokratam və mənim təxmin etmədiyim bir nəticə oldu. Bilirsiniz, insanlar niyə ona səs verdilər, ona görə yox ki, Wildersin baş nazir olmasını istəyirlər. Ona görə ki, artıq insanlar özlərini düşünürlər. Kiçik bir ölkəyə durmadan miqrantların gəlməyini istəmirlər. Onun bu vədi insanlarda dəyişiklik istəyi yaratdı. Ancaq onun baş nazir olacağını düşünmürəm. Mən seçki nəticələrindən razı deyiləm, çünki özüm də başqa partiyaya səs vermişdim. Düşünürəm ki, nəticənin bu qədər sağa doğru olması insanların sonunda özlərini düşünməsi ilə bağlıdır. Wildersin anti-İslam düşüncəsini dəstəkləmirəm və etiraz aksiyalarını da anlayıram. Bu olmalıdır. Narazıyıqsa bunu bildirməliyik. Demokratik ölkədə yaşayırıq, hər kəsin fikrinə və inancına hörmət etməliyik. Wildersin hakimiyyətə gələcəyini düşünmürəm. Onun fikirləri ilə razılaşıb kabineti qurmaq çox çətin olacaq. Əgər olarsa da Wilders son dediyi sözü yerinə yetirməli və dinindən, milliyyətindən asılı olmayaraq hər kəsin baş naziri olmalıdır. Əks halda hökumət yenidən dağılacaq. Faşizm, islamofobiya, irqçilik və anti-miqrant nifrətinə etiraz etmək üçün beynəlxalq onlayn kampaniya şəbəkəsi Avaz Wildersin baş nazir olmasına qarşı petisiya başladı. Amerika Birləşmiş Ştatlarının sabiq dövlət katibi Henry Kissinger 100 yaşında vəfat edib.
1973-1977-ci iller arasında ABŞ Dövlət Departamentinə rəhbərlik edən Nobel Sülh Mükafatı laureatı Connecticut ştatındakı evində ölü tapılıb. Xatırladaq ki, Henry Kissinger, Lawrence Eagleburger və Brent Scowcroft'un Respublikaçı Prezident George Bush'a təsiri səbəbindən ABŞ-nin Azərbaycana birbaşa hərbi yardımını qadağan edən Azadlığa Dəstək Aktına 907-ci düzəliş 2002-ci ilin yanvarında dayandırılıb. 2002-2006-cı illərdə George Bush bu fərmanı təkrarlayıb. Kissinger bu il 100 illik yubileyindən sonra iyul ayında Çin sədri Xi Jinpinglə görüşmək üçün Pekinə qəfil səfər etmişdi. Mina təhlükəsi ilə mübarizə, innovasiyalar və qabaqçıl təcrübələr mövzusunda ölkəmizdə beynəlxalq texniki konferans keçirilir. İki gün davam edən texniki konferansın keçirilməsində məqsəd ölkəmizin mövcud mina probleminin dünyaya çatdırılması, humanitar mina təmizləmə sahəsində qlobal innovativ texnologiyaların nümayiş olunması və bu sahədə beynəlxalq tərəfdaşlığın gücləndirilməsidir. Azərbaycanın ev sahibliyi etdiyi ikinci beynəlxalq texniki konferansda dünyanın 25 ölkəsindən mina təmizləmə sahəsində fəaliyyət göstərən beynəlxalq təşkilatların, əməliyyat və istehsalçı şirkətlərin 100-dən yuxarı nümayəndəsi iştirak edir. Ölkəmizdə səfərdə olan mütəxəssislər sırasında qardaş ölkə Türkiyədən gələn ekspert qrupu da yer alır. Müzakirə mövzumuz budur və studiyamızın qonağı İHA İnsani Yardım Fondunun humanitariyası rəhbəri Mehmet Altıntaşdı. Mehmet Bey, xoş gəlmişsiniz studiyama. Eyni zamanda da Azərbaycana xoş gəlmişsiniz. Mehmet Bey, biz artıq sizinlə bu sahədəki əməkdaşlığınıza bələdik və biz Real Televiziyası olaraq studiyamızda qonaq da olmuşsunuz. Biz bunu müzakirə etmişik və İlk olaraq başlamaq istəyirəm konferans barədə. İki gün təşkil olunan konferansda hansı məsələlər müzakirə olunacaq və hansı əsas təyin etdiyimiz məqsədlərə çatmaq üçün nələr edirik? Bu səfərki konferans ilə əlaqalı genel olaraq bir teknik izlərim söz konusu. Mayın taramaları ilə əlaqalı nə gibi yeni gelişmələr var? Yapılan çalışmalarda hangi metotlar yenilenmiş, hangi metotlar üzerine ekleme yapılarak yeni bir fikri akım oluşturulmuş. Bu konularda bir daha çok açılım söz konusu oldu. Bununla beraber yine Azerbaycan'da, Karabağ'da mayın taramalarıyla alakalı yapılan gelişmelerde ne gibi bir ilerleme söz konusu, bu zamana kadar neler yapılmış, onlara bağlı olarak bir konferans gerçekleşti diyebiliriz. Konferansın ön plana çıkan temel hususu bu sefer iyi uygulamaların çok ciddi manada yer bulması. Mesela benim özellikle dikkatimi çeken program akışına baktığımızda futbol federasyonlarından da temsilcilerin olması ki burada işte ampute takımının ne kadar önemsendiğini, ilerleyen zamanlarda ne gibi çalışma yapılacağı ile alakalı kısım oldu. Yine sosyal medya ile alakalı olan, özellikle ampute olmuşların sosyal medyaya uyumu ile alakalı olan çalışmalar, ekstra benim dikkatimi çeken, inovasyona açık olan konular oldu diyebilirim. Mehmet Bey, siz artık konferansta, ikinci konferansın ikinci günüdür və biz qeyd etdik ki, 25-dən çox ölkədən orada təmsilçi var. Onlarla həmsöhbət olan zaman nələr ortaya çıxır və yaxud da dünyadakı onların ölkəsində və yaxud da onların istehsal etdiyinə kimi yeniliklər var və onlar nə ilə Azərbaycana gəliblər, nə təqdim olunur? Şimdi bütün ölkələrin ortak söylemleri var aslında. Dediğiniz gibi, yani Japonya'dan da en uzak gördüğüm İspanya'ya kadar temsilciler konferansın içerisindeydi. Ve ortak olarak bu bir facia, bu bir insan eliyle yapılmış bir afet söylemi oldu. Mesela konferans esnasında görüştüğüm bir komutanın kullanmış olduğu ifade çok önemsediğim bir ifade oldu benim. Biz mayınları incelerken bir antipersonel, yani insanlar için, insanlara zarar vermek için yapılan bir mayının maliyeti 6-7 dolar bir tanesinin yapımı. Ancak onu sökmeye çalışırsanız bir tanesinin söküm masrafı 1000 dolar. Bu her açıdan insanlık için ciddi bir problem olmaya devam etmekte. Çünkü mayınların
hedef aldığı temel hususlar insan, hayvan ve doğa şeklinde sıralanabilir. Ve bunun her, yani aklınıza gelebilecek her şeye zararı var. Evet, insanlar hayatlarını kaybediyorlar, yaralanıyorlar. Evet, hayvanlar, ama doğa da gidiyor. Çünkü doğanın geri dönüşümü de olmayabiliyor. Maalesef ortak olarak söylenen bütün ülkelerin yaklaşımı bu yöndeydi. Daha önce sizin yayında da konuşmuştuk. Birleşmiş Milletler'in sürdürülebilir programlar başlığı altında 17 programı var. Mayın bunun içerisinde değil, alt başlığında demiştik. Azerbaycan'ın da teklifiyle 18. olması ile alakalı Birleşmiş Milletler'in de desteğiyle, Birleşmiş Milletler temsilcisinin de desteğiyle bir söylem oluşuyor gibi. İnşallah olur, ama olmadığı sürece bu konu ön plana çıkmayacak gibi. Son husus da Karabağ zaferi sonrası 3 yıl geçti ama Azerbaycan'a olan ilgi dünya gündemiyle beraber azalmakta. İşte bir yanda daha önce Ukrayna vardı, oraya kaydı. Şimdi insanların gündemi Gazze'deki savaşta ve haliyle maalesef Karabağ'daki mayın tarama gündemi de dünya gündeminin gerisinde kalabiliyor. Mehmet Bey, indi bizim monitorlarda da nümayiş olunur və mən hatırlayıram ki, siz də təşkilat olaraq işğaldan azad olunan ərazilərə səfər etmişdiniz. Evet. Və oradakı o mina qurbanlarının düşdüyü ərazilər, eyni zamanda minaların partladılması prosesinə də şahidlik etmişsiniz. Və bir fakt olaraq həmin Ermənistan tərəfinin Kustor üsulundan hazırladığı minalara diqqət çəkməyinizi istəyirəm. Onların fəsadları 1-5 daha çoxdur. Bir mina mütəxəssisi kimi məhz bu fakta da toxunmağınızı istərdim. Şimdi kastettiğiniz Karabağ'daki yapılan çalışmalar. Şimdi benim çok anlam veremediğim Ermenilerin yapmış olduğu mayınlamalar tamamen düzensiz. Yani Azerbaycan tarafına verilen bir haritalandırmanın olmamasına ben buna bağlıyorum. Yani ya da verilenler gerçeği yansıtmıyor. Bu da aslında kendilerinin de taraf olduğu Ottawa Sözleşmesi'ne aykırı olan bir husus. Normal şartlarda bütün mayın taramaları, mayınlamalar planlı olarak yapılır. Bir barış durumunda da karşı tarafa bu planlamalar verilir. Ancak böyle bir şey yok. Sivil yerleşimlerle alakalı da aslında bir konu açmak istiyorum tam da bu noktada. Yani aslında Ermenistan bile Karabağ'ın kendisine ait olmadığını kabul etmiş. Neden? Çünkü bak, bölgeye gittiğimizde şunu gördük. Taş taş üstüne koyulmamış. Yani baktığınız zaman Ermenistan bir Hristiyan devlet değil mi? Beklersiniz ki en azından kiliselere baksınlar. Ya kiliseler bile yıkılmış durumda. Yani insan bekler ki en azından dini kurumlara sahip çıkılsın. Eğer ki bir yeri gerçekten siz sahipleniyorsanız orayı imar edersiniz, kalkındırırsınız, inşa edersiniz. Bunların hiçbirini biz Karabağ'da görmedik. Görmediğimiz için de biz rahatlıkla diyebiliriz ki yani Ermenistan'ın dahi Karabağ Azerbaycan'dır sözünü desteklediğini biz buradan görmüş oluyoruz yani. Mehmet Bey, İHH İnsani Yardım Vakfı fondu eyni zamanda qardaş ölkə Türkiyə olaraq Azərbaycanın vətən müharibəsi iştirakçılarına və qazilərinə protezlərlə bağlı köməklik göstərir, yardım göstərir. İndi biz rejissorlarımızdan da xahiş edək, həmin görüntüləri də monitorlarımıza təqdim etsin. Bu mövzuya toxunmağınızı istərdim. Əslində kifayət qədər həm də bahalı protezlərdir və çox funksionaldır. Bax, bu barədə məlumatınızı istərdik. Buyurun. Şimdi kısaca ben bir bizim kurumla alakalı temel çalışmaları da biz bahsedelim. Çalışmalarımızın alanı afet ve acil yardım çalışmaları. Arama kurtarma yapıyoruz biz bu bağlamda ve çok profesyonel eğitmen arkadaşlarımız yetişiyor buradan. İşin içerisinde bizim işte 6 Şubat'ta yaşadığımız Elim depremde de dahi değerlendirmiş olduğumuz arama köpekleri de var. Bu konu üstünde çok durmayalım. İnsani yardım bağlamında geliştirdiğimiz projelerimiz var. Bunları da sağlık, eğitim, sosyal yardım ve kültürel olarak biz
döndürüyoruz. İşte bizim protez çalışmalarımız da burada sağlık, insani yardım sağlık başlığı altında giriyor. Bir de benim alt çatısında bulunduğum insani diplomasi, yine daha önce sizinle tartışmamıza vesile olan çalışmalarımızla alakalı sürdürdüğümüz hususlar var. Protez konusuna geri dönecek olursak, biz bu zamana kadar anamayla yapmış olduğumuz işbirliği protokolü kapsamında şu an 18.siyle ilgileniyoruz. 18 Azerbaycan vatandaşının sivil ya da asker ya da MINA emektaşının protezlerini imal ediyoruz. Sizin de arz ettiğiniz gibi, yani bu protezler oldukça maliyeti olan protezler. Bizim de aslında bu çalışmalarımız yine toplantının, konferansın iyi örnekler kısmına, ön plana çıkan örnekler kısmına dahil oluyor. Bize bir protezin maliyeti 3-4 bin eurodan, en ortalama olarak söylüyorum, 10 bin euroya kadar gidiyor. Tabii bu fonksiyonuna göre daha da fazla da olabiliyor. Haliyle bir kişi için sadece protez masrafı bu. Biz bir de buradan alıyoruz, Türkiye'ye götürüyoruz, orada konaklamalarını sağlıyoruz ve bunları da seve seve hiçbir masraf almadan yapıyoruz. Çünkü Karabağ Azerbaycan'sa, Azerbaycan da Türktür. Bizim de Türkiye olarak üzerimize düşen hususu Azerbaycanlı kardeşlerimize seve seve bila bedel yapmamız gerekiyor. Bu da bizim üstümüze düşen sorumluluk. Elimizden geldiğince de bir şey yapmaya çalışıyoruz. Çok sağ olun. Teşekkür ederim. Ve her zaman Türkiye kardeş ülke, Türkiye Azerbaycan'ın hem pis gününde hem yaxşı gününde yanında olup, aynı zamanda Azerbaycan da kardeş ülke Türkiye'nin hem pis gününde hem yaxşı gününde yanında olup, iki kardeş ülke bütün dünyaya o Türk birliği nümayiş ettirirler. Ben burada monitorlarımızda izleyirim. Təəssüflər olsun ki, vətən müharibəsi zamanı qəlpə yarasından və yaxud da partlayış nəticəsində ayaqlarını və yaxud da hansısa belə deyək, əzalarını, qollarını itirən qazilərimiz, vətən müharibəsi iştirakçılarımız var idi və onlar qismən də olsa həyatdan biraz küsmüşdülər. Amma sizin protezlərdə mən bildiyim qədəriyle hətta futbol oynayacaq və yaxud da idmanla məşğul olacaq dərəcədə çox funksionaldır və burada çəkilişlərdə də mən müşahidə edirəm ki, futbol oynayan gazimiz de var idi. Bak o mesela. Onun üstünde de duralım. Mesela bu sene bir tertip daha oldu. Adam'da bir ziyarette yaptıktan sonra anama bizim protezin yaptıklarımız da dahil olmak üzere bir futbol turnuvası, mini bir futbol turnuvası düzenlemişti. İki takım halı sahada oynattılar. Bunu o şekilde görüyor olmak gerçekten bizi çok ciddi manada mutlu etti. Diyoruz ki yani tamam, yani biz bir şeyler yapmışız. Bak, insanlar hayata uyum sağlamışlar. Tekrar adapte olmuşlar. O açıdan da bizim yaptığımız çalışma son derece önemli. Tabii bu tarz kurumların her zaman yaşadığı temel sıkıntı aslında bunları uzun vadede yapabilmek. Bunun için de temel problem fon oluyor. Biz maneviyata önem veren bir kurumuz. Hatırlarsanız 6 Şubat'ta, ismini şimdi hatırlayamadım, eski arabasıyla yatak, yorgan, döşek Türkiye'ye bağış gönderen biri vardı. Belli, zelzele neticesinde. Yani Türkiye için inanılmaz önemli bir isim oldu o kardeşimiz. Ben ne yapabilirsem onu yapabiliyorum diyor. Ben bir şeyler yapabilirim ve o da budur. Bunun peşinden ben gideceğim diyen bir kardeşimizdi. Herkesten bir şeyler yapabilir, herkes bir şey yapabilir gözüyle bakıyoruz biz. Bu açıdan bakıldığında kiminin parası deriz, pulu deriz, kiminin de duası deriz. Yani bize manevi destek de gerekiyor. Manevi destekler bizi çok daha mutlu ediyor. Çox sağ olun, təşəkkür edirəm. Bir də gələcək planlara toxunmağınızı istərdim. Azərbaycan Mina Tam İzləmə Agentliyi ilə İHA İnsani Yardım Vakfı arasında gələcək planlar nədən ibarətdir və ümumiyyətlə mina təmizləmə sahəsində bizim əldə etdiyimiz nailiyyətlər nədən ibarətdir və hədəflərimiz nədir? Çox önəmli bir konu. Siz deyinməsəydiniz ben açacaktım. Biz aslında sadece mayınla alakalı çalışmalarda değil, İsteriz ki Karabağ'ın tekrar inşasında da rol alalım. Yani bir kasabayı, bir köyü, bir belki imkanlar olursa şehri keşke bize verseler de biz
inşa etsek de isteriz yani. Bununla alakalı da aslında her zaman hazır olduğumuzu biz buradan sizin kameralarınız aracılığıyla seyircilerimize, yetkililerimize de iletmiş olalım. Biz elimizden geldiğince, bağışımızın miktarı yettiği sürece Azerbaycan'ın kalkınmasına, Karabağ'ın tekrar inşa edilmesinde de rol almak isteriz. Temel bence husus da bu olmalı. Yoksa bir gün inşallah bu mayın mevzusu bitecek. Mayın mevzusu bittikten sonra da biz Azerbaycan'a yardımcı olmayalım mı? Yani biz elimizden geleni yapmayalım mı? Her zaman yapacağız. Şimdi biliyorsunuz 100. yılımızdayız biz. Artık 100. yılda Türk 100 yılı diyoruz. Haliyle Türk Devletleri Teşkilatı'nın çok önemli birlik faaliyetleri var. Bizim de STK olarak buradaki rolümüzü bir şekilde almamız ve Türkiye Cumhuriyetler'de olan rolümüzü de bir şekilde arttırmamız gerekiyor. Ama mayın meselesine, mina meselesine dönecek olursak bizim buradaki aktif rolümüzü biz ilelebet sürdürmek istiyoruz. Ta ki minadan etkilenecek son kişiye biz yardımcı oluncaya kadar. Mehmet Bey, biz tek mina sahəsində əməkdaşlıq etmirik. Elə sizin vakıfla, İHA ilə tanış olma o anı da xatırlamaq istəyirəm. Biz Suriyada səfərdə olan zaman İHA Azərbaycanlı 4 uşağı ki, hansı ki təəssüflər olsun ki, ata-anası IŞİD terror qruplaşmasına qoşulmuşdu və həyatlarını itirmişdilər. İHA İnsani Yardım Vakfı onları öz uşaq evində saxlamışdı və təbii ki bundan sonra bizim tanışlığımızdan sonra onları Azərbaycana ekstradisiya etdik və DNA analizi nəticəsində də onların ata anasının yaxınları tapıldı. Ümumiyyətlə Azərbaycanla və yaxud da insani yardım vakfı olaraq İHA-nın dünyada gördüyü işlərdən bəhs etməyinizi istərdim. Şimdi biz İHA İnsani Yardım Vakfı olarak kurulduğumuz resmi olarak kurulduğumuz 1995 tarihinden bu yana 135'e yakın ülkede çalışma yapmış durumdayız. Yıllık bizim çalışmalarımız ortalama 75-80 ülkede her zaman devam eder. Sürekli olarak. Azerbaycan'da sürekli olarak çalıştığımız ülkelerin başında gelir. Önemli çalışma alanlarımız arasında bizim insani diplomasi çalışmaları demiştim az önce. İstiyoruz ki kadınlar ve çocuklar hiçbir savaşın konusu yapılmasınlar. Yani başkalarının yapmış olduğu hataları kadınlara ve çocuklara mal etmememiz gerekir. Bu yüzden oluşturduğumuz vicdan hareketi kapsamında biz bütün çocukları ve kadınları ana vatanlarına geri göndermeye çalışıyoruz. Bununla beraber az önce de ifade ettiğim eğitim çalışmalarımız var, sağlık çalışmalarımız var, kültürel çalışmalarımız var ve sosyal yardım çalışmalarımız var. Azerbaycan'la alakalı da çok ciddi çalışmalarımız var. Mesela bizim Azerbaycan'da 500 yetimimiz var. Sürekli inşa ettiğimiz binalar var, restorasyonuna destek verdiğimiz binalar var. Çalışmalarımız oldukça fazla, yani programınızın tamamını belki kaplayabilirim ama vakit yetmez. Çok sağ olun, teşekkür ederim ki stüdyomuzun konağı olduğunuz için. Qeyd edim ki stüdyomuzun konağı İHA İnsani Yardım Fondunun İnsan Humanitariyası rəhbəri Mehmet Altıntaşdı ve biz onunla birlikte kardeş ülke Türkiye ve Azerbaycan arasında mina temizleme sahesinde, aynı zamanda diğer sahelerdeki emektaşlık müzakirə etdik. Kart nömrələrinizi bizə göndərin və s. Təbii ki, komitədə də deyildiyi kimi məhz bu cür dələduzlara qarşı birlikdə mübarizə aparmalıyıq. Qarahibət faciəsində əlak olan Dövlət Sərhəd Xidmətinin zabitlərinin xatirəsi yad edilib. Bakıda 2-ci Fəxri Xiyabanda Qarahibət faciəsində əlak olan şəxslərin xatirəsi yad edilir və qəzanın 2-ci il dönümü ilə əlaqədar onların məzarlarına ziyarət olunub, güldəstələri düzülüb. Bir daha bu faciədə həyatını itirən bizim zabitlərimizin və ümumiyyətlə, həmin hadisədə həyatını itirənlərin adlarını çəkmək istəyirəm. Həlak olan hərbi qulluqçuların adları Polkovnik Cavadov Füzuli Əli İbrahimoğlu, Polkovnik Nəzirov Emil Nəziroğlu, Mayor Həsanov Elmir Mirəlioğlu, Mayor Əhmədov Elbrus Səmrəddinoğlu, Mayor Mayulov Emil Şəhidoğlu, Mayor
Məmmədov Murat Yaşaroğlu, Mayor Əliyev, Emil Elmanoğlu, tip xidmət kapitanı Əhməd Xanov, Ceyhun Xanlaroğlu, kapitan Bayramlı Cavid Əhlimanoğlu, kapitan Əliyev Xəyyam Əlixanoğlu, kapitan Qaraysayev Teymur Ənvəroğlu, leytinant Süleymanov Abdullah Telmanoğlu, baş leytinant Nağıyev Fərid Təyyaroğlu və ehtiyatda olan polkovnik Nəbiyev Elçin Fikrət oğlu. Efrimizi isə bir məlumatla davam etdirir. Hazırda Gülüstan Sarayında tədbir keçirilir və bizim əməkdaşımız Vüsalə hazırda həmin tədbirdədir. Son məlumatları ondan almaq üçün biz Vüsaləyə bağlanırıq. Sabahınız xeyir Vüsalə, buyurun söz sizdədir. Hansı tədbir keçirilir və son məlumatlar nədən ibarətdir? Sabahın xeyir Vəfa, bəli biz Gülüstan Sarayından xəbər veririk. Öncəliklə onu qeyd edeyim ki, paytaxtımız növbəti dəfə mötəbər bir tədbir ev sahibliyi eləyir. Sənaye təhlükəsizliyi zirvəsi keçirilir. Onu da qeyd edeyim ki, bu tədbir sabahın çağırışları konsept mesajı ilə baş tutur. Öncəliklə onu qeyd edeyim ki, tədbirdə adından da bəlli olduğu kimi sənaye təhlükəsizliyi məsələsi, yəni iş yerlərində təhlükəsizliyin qorunması məsələsi müzakirə olunacaq və bu barədə fikir mübadilələri aparılacaq. Öncəliklə onu qeyd edeyim ki, tədbir çərçivəsində 3 fərqli panelin keçirilməsi nəzərdə tutulur və panel ərzində 15 moderator çıxış eləyəcək, iştirak eləyəcək və 450-dən artıq qonağın iştirakı nəzərdə tutulub. Biraz da panellərlə bağlı məlumat vermək istəyirəm ki, birinci panel sıfıra doğru adlanır. Paneldə aidiyyatı tənzimləyici dövlət qurumunun rəhbərləri zirvənin konseptinə uyğun olaraq moderatorların suallarını cavablandıracaq. Ölkəmizdə sənaye təhlükəsizliyi ilə bağlı problemlərdə karbon emissiyasının azaldılmasında sıfıra doğru hansı addımların atılması ilə bağlı fikir mübadilələri aparılacaq. İkinci panel isə orta yol adlanır. Bu paneldə sənayenin müxtəlif sahələrindən, o cümlədən dövlətin tənzimləyici qurumları və özəl sektor nümayəndələri iştirak edəcəklər. Onlar qarşılıqlı şəkildə sənaye təhlükəsizliyi sahəsindəki mövcud vəziyyət, problemlər və onların həll yolları ilə bağlı müzakirə aparacaqlar. Üçüncü panel isə 360 dərəcə adlanır. Bu paneldə isə sənayenin müxtəlif sahələrindən və sənaye təhlükəsizliyinin fərqli sahələrinə əhatə etməklə peşəkarların çıxışları nəzərdə tutulub. Öncəliklə onu qeyd edeyim ki, tədbirdə 450-dən artıq qonaq nəzərdə tutulub iştirak eləyəcək. Onlar idarəçi və qərar verici şəxslərin iştirakıdır. Sənaye təhlükəsizliyi zirvəsində özəl və dövlət müəssisələrinin nümayəndələri, o cümlədən icraçı direktorlar, şirkət nümayəndələri, iş adamları və sahibkarların iştirakı ilə sənaye təhlükəsizliyi, əməyi mühafizəsi və iş yerində təhlükəsizliyi ilə bağlı məsələlərdə dünyada tətbiq olunan təcrübədən söhbət gedəcək və burada müasir innovasiyalar və qabaqçıl təcrübələrin nəzdində dialoglar, müzakirələr və fikir mübadiləsi aparılacaq. Hələlik onu qeyd edeyim ki, tədbir başlamayıb, irəliyən dəqiqələrdə daha ətraflı məlumatlarla qarşınızda olacaq. Bizdən hələlik bu qədər. Təşəkkür edirik Vüsalə. Qeyd edim ki, hazırda bizimlə birbaşa bağlantıda Gülüstan Sarayından əməkdaşımız Vüsalə Şıxıyevaydı və o məhz beynəlxalq tədbirlə bağlı ən son məlumatları bizə çatdırdı. Mirzayan Blinken və Kameronla görüşüb. Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayan ATƏT üzv ölkələrin Xarici İşlər Naziri Başçıları Şurasının toplantısı çərçivəsində ABŞ-nin dövlət katibi Anthony Blinkenlə və Böyük Britaniyanın Xarici İşlər Naziri David Cameronla görüşüb. Bu barədə Ermənistan Xarici İşlər Nazirliyindən məlumat verilib və Ermənistan kütləvi informasiya vasitələrində də mətbuata açıqlama olub. Qeyd edək ki, Şimali Makedoniyanın paytaxtı Skopje şəhərində noyabrın 30-u dekabrın 1-nə dək ATƏT-in Xarici İşlər Nazirlərinin başçılarının toplantısı keçiriləcək. Ukrayna, Baltik ölkələri, yəni Estoniya, Latviya və Litva Rusiyalı həmkarları Sergey Lavrovun tədbirə qatılması səbəbilə toplantını boykot ediblər. Müzik
2020-ci ilin dekabrında Azərbaycan qazının trans-adriatik qaz boru kəməri ilə Avropaya ixracı 30 milyard kubmetri ötüb. 2060-cı ilə qədər dayanıqlı inkişaf və dekarbonizasiya tədbirlərinin həyata keçirilməsi üçün Azərbaycana 44 milyard dollar məbləğində investisiya lazım olacaq. Lisensiyası 2023-cü il oktyabrın 19-unda ləğv olunan Muğan Bankın əmanətçilərinə 27-28 noyabr tarixlərində 100.951.000 manat kompensasiya ödənişi həyata keçirilib. 2020-ci ilin dekabrında Azərbaycan qazının trans-adriatik qaz boru kəməri ilə Avropaya ixracı 30 milyard kubmetri ötüb. Bu barədə TAP konsorsiumundan bildirilib. Biz Yunanistan, Bolqarıstan və İtaliyaya 30 milyard kubmetrdən çox qaz nəql etmişik deyə məlumatda qeyd olunur. TAP qaz kəməri mərhələ 2 çərçivəsində Şahdəniz yatağından hasil edilən təbii qazın Avropaya nəqli üçün nəzərdə tutulub. Azərbaycan 2022-ci ildə qaz ixracını 18%, 22,3 milyard kubmetrə qədər artırıb. Avropaya 11,4 milyard kubmetr qaz ixrac edilib. Beləliklə tədarük həcmi 39% artıb. 2023-cü ildə Azərbaycandan təbii qazın ixracı 24,5 milyard kubmetr həcmində nəzərdə tutulub. Bunun 12 milyard kubmetrindən çoxu Avropaya nəql olunacaq. Hazırda Avropada Azərbaycan qazının alıcıları İtaliya, Yunanistan, Bolqarıstan, Rumıniya və Macaristandır. 2060-cı ilə qədər dayanıqlı inkişaf və dekarbonizasiya tədbirlərinin həyata keçirilməsi üçün Azərbaycana 44 milyard dollar məbləğində investisiya lazım olacaq. Bu barədə Dünya Bankı qrupunun Azərbaycanla bağlı iqlim və inkişaf hesabatında deyilir. Bildirilir ki, cəlb ediləcək investisiya ümumdaxili məhsulun təxminən 3,2%-ini təşkil edəcək. Bankın ekspertləri hesab edir ki, bu xərclərin əhəmiyyətli hissəsi kommersiya və özəl sektorun maliyyələşdirilməsi hesabına təmin olunmalıdır. Tədqiqatın müəllifləri hesab edirlər ki, aşağı karbon tutumlu iqtisadiyyata keçid Azərbaycanın iqtisadi maraqlarına uyğundur. İqlim dəyişikliyinə uyğunlaşma ilə bağlı operativ tədbirlər Azərbaycana aşağı karbon yüklü iqtisadiyyata, qlobal keçidlə bağlı yaranan riskləri minimuma indirməyə, ölkədə həyat səviyyəsini qorumağa kömək edə bilər. Azərbaycan iqtisadiyyatı ümumdaxili məhsulun 1/3-ünü və ixracın 90%-ini təşkil edən neft-qaz sektorundan əhəmiyyətli dərəcədə asılıdır. Neft ehtiyatlarının azaldığı bir şəraitdə kompleks və effektiv dekarbonizasiya səyləri iqtisadiyyatı şaxələndirməyə rəvac verəcək deyə sənəddə bildirilir. Qeyd olunur ki, dekarbonizasiya üzrə öhdəliklərini gücləndirməsinə baxmayaraq, Azərbaycan 2030-cu ilə qədər istixana qazı emisiyalarını 1990-cı il səviyyəsindən 35%, 2050-ci ilə qədər isə 40% azaltmaqla bağlı milli hədəflərinə çatmaq trayektoriyasına hələ də qədəm qoymayıb. Lisensiyası 2023-cü ilin oktyabrın 19-unda ləğv olunmuş Muğan Bankın əmanətçilərinə 27-28 noyabr tarixlərində 100.951.000 manat kompensasiya ödənişi həyata keçirilib. Bu barədə əmanətlərin sığortalanması fondundan məlumat verilib. Bildirilir ki, kompensasiyalar bank üzrə ödənilməsi nəzərdə tutulan məbləğin təqribən 20%-ini təşkil edir. Ümumilikdə 2983 nəfərə kompensasiya ödənilib. Kompensasiya ödənişləri agent banklar olaraq seçilmiş Azərbaycan Beynəlxalq Bankı və Kapital Bankın bütün ölkə üzrə filial şəbəkələri vasitəsilə həyata keçirilir. Daha doğrusu Ermənistan. Geri çəkildi, Rusiya yuxarı Lars keçid məntəqəsini açdı. Rosselxodnadzor isə Ermənistanın gül və meyvə tərəvəz məhsullarında 72 zərərli maddə aşkarladığını açıqlayıb, qurum keyfiyyətsiz məhsulların Rusiyaya göndərilməsinin qarşısını almaq üçün dərhal kompleks tədbirlərin görülməsini, bununla bağlı görülən işlər barədə Rusiya departamentinin məlumatlandırılmasını xahişi ilə Ermənistana rəsmi məktub göndərib. Ermənistanı Gürcüstan vasitəsilə Rusiyaya birləşdirən yuxarı Lars keçid məntəqəsi gecədən fəaliyyətini bərpa edib. Rusiya ilə Ermənistan arasında münasibətlərin gərginləşməsindən sonra mütəmadi olaraq məhdudlaşdırılan keçid məntəqəsində balıq, gül və digər kənd təsərrüfatı məhsulları daşıyan 1700 yük maşını günlərdir keçid üçün gözləyirdi. Rəsmi İrəvan məsələni siyasiləşdirməməyə çalışsa da, əslində keçidin fəaliyyətinin tez-tez məhdudlaşdırılması Başnazir Nikol Paşinyanın Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının sammitində iştirakdan imtina etməsindən sonra başladı. Nəzərə alsaq ki, Ermənistanın ixracının 52%-i Rusiyanın payına düşür, yük maşınlarının keçiddə gözləməsi hər gün bu ölkənin iqtisadiyyatı üçün itki idi.
Qərbin diktəsi ilə Moskvanın himayəsi altında tədbirlərdə iştirakdan imtina edən İrəvan iqtisadiyyatını xilas etmək üçün Kremlə razılaşmalı oldu. Rusiyanın təşəbbüsü ilə yaradılan Avrasiya İqtisadi İttifaqının növbədən kənar toplantısını çağırmaq məcburiyyətində qaldı. Ermənistan Milli Assambleyasının sədri Alen Simonyan qeyd edib ki, Nikol Paşinyan Avrasiya İqtisadi İttifaqının Sankt-Peterburqda keçiriləcək sammitində iştirak etməlidir. Ermənistanın İqtisadiyyat Naziri Van Kerobyanın sözlərinə görə, İrəvan və Kreml nümayəndələri Avrasiya İqtisadi Komissiyası çərçivəsində məhsulların Rusiya Federasiyasına ixracı ilə bağlı vəziyyəti müzakirə edəcəklər. Nazorun erməni məhsullarının keyfiyyəti ilə bağlı bəyanatını şərh edən nazir deyib ki, standartların yüksəldilməsi istiqamətində iş aparılır. Bu yöndə büdcədən proqramlara ayrılan vəsait artırılıb. Əgər 2020-ci ilin büdcəsindən 20 milyard dram nəzərdə tutulmuşdusa, 2024-cü ildə bu rəqəm 92 milyard dram olacaq. Biz Rusiya Baytarlıq və Fitosanitar Nəzarət Federal Xidməti tərəfindən dərc edilmiş materialları götürmüşük. Onları araşdırırıq. Bu müddət ərzində məhsulların keyfiyyəti dəyişməyib deyə qurumdan bildirilib. Ermənistanın Rusiya Federasiyasındakı səfirliyinin attaşəsi Van Akopyan isə iddia edir ki, məsələ nə məhsulların keyfiyyəti, nə də siyasi gərginliyi ilə bağlıdır. Əlverişsiz hava şəraiti ilə əlaqədar noyabrın 26-sı axşam saatlarından yuxarı Larsan keçən yol yük maşınları üçün bağlanıb. Onun sözlərinə görə, ümumilikdə Gürcüstan tərəfdən 800 erməni yük maşını, Rusiyadan Gürcüstana isə 900-ə yaxın ağır yük maşını Larsan keçmək üçün gözləyirdi. Rəsmi İrəvan məsələni siyasiləşdirməməyə çalışsa da, Ermənistan müxalifəti ixracatçıların bu vəziyyətə düşməsində hökuməti günahlandırır. Paşinyan aparatının rəhbəri Arayik Arutunyan isə bəyan edir ki, Larsın bağlanmasının heç bir iqtisadi təsiri yoxdur və yeni bazarlar tapmaq mümkündür. Yəni sahibkarlar ixrac bazarını şaxələndirməlidirlər. Bundan əlavə, o diasporaya müraciət edərək Ermənistan istehsalı olan malları almağa səsləyib. Bununla da məsələni bitmiş hesab edib. Lakin Paşinyan aparatının rəhbərinin yeni bazarlar tapmaq çağırışı o qədər də asan deyil. Çünki erməni məhsullarını Avropa bazarlarına çıxarmaq üçün ilk əvvəl onlar tələb edilən standartlara cavab verməlidirlər. Məsələn, 2023-cü ildə Rosselxoznadzorun ərazi idarələri Ermənistandan tədarük edilən gül və meyvə tərəvəz məhsullarında karantin tətbiq olunan zərərvericilərin aşkarlanması ilə bağlı 72 fakt müəyyən ediblər. Eyni zamanda təkcə noyabrın 24-dən 26-sına dək Rusiyaya çiklənmiş gül, xiyar, quru meyvə, üzüm, gülkələm, pomidor, biber, badımcan, alma idxal edilməsi ilə bağlı 36 fakt üzə çıxıb. Yəni bu şəraitdə Ermənistanın Avropada alıcı tapması çətindir. Erməni ekspertlər hesab edir ki, Gürcü tərəfi yuxarı Lars keçid məntəqəsini aparan regionda ən uzun tunelin tikintisini başa vurduqdan sonra vəziyyət dəyişəcək. Layihə 23 kilometr uzunluqda 2 zolaqlı beton yolun, 5 körpünün, 5 tunelin tikintisini nəzərdə tutur. Tikinti işlərinin 2024-cü ildə başa çatdırılması planlaşdırılır. Ermənilərin rəyinə görə, layihə təhvil verildikdən sonra nəqliyyat vasitələri Tiblisdən Rusiya Federasiyası ilə sərhəddə 1 saat 45 dəqiqəyə hərəkət edəcəklər. Nəticədə, avtomobillərin il boyu fasiləsiz hərəkəti təmin ediləcək. Bakıda Ümumdünya İnsan Hüquqları Bəyannaməsinin 75 illiyi ilə bağlı beynəlxalq konfrans keçirilir. Azərbaycan İnsan Hüquqları üzrə müvəkkili aparatının BMT-nin Azərbaycan nümayəndəliyi və vəkillər kollegiyasının birgə təşkilatçılığı ilə Ümumdünya İnsan Hüquqları Bəyannaməsinin 75 illiyinə həsr olunmuş İnsan Hüquqları 75 Bakı konfransı qlobal və milli çağırışların həlli üçün universallığın və bölünməzliyin təşviq edilməsi mövzusunda beynəlxalq konfrans artıq öz işinə başlayıb və konfransda bir çox rəsmilər iştirak edirlər və tədbirin giriş sözü ilə açan Ombudsman Səbinə Əliyeva bu il qəbul olunmasının 75-ci il dönümünü qeyd edən Ümumdünya İnsan Hüquqları Bəyannaməsinin BMT-yə üzv dövlətlərinin, o cümlədən Azərbaycanın milli qanunvericilik bazasının formalaşması üçün əsas və nümunəvi olduğunu bildirib. Azərbaycan Xəzər Dənizi Gəmiçiliyinin və Rumıniyanın Azərbaycandakı səfirliyinin birgə təşkilatçılığı ilə Mədəniyyət Körpüsü layihəsi həyata keçirib, Beynəlxalq Muğam Mərkəzində İncə Sənət adlı proqram təqdim edilib.
Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə yaradıcı həftə çərçivəsində 2-3 dekabr tarixlərində Azərbaycan Moda Həftəsi keçiriləcək. Layihə məhz dəb sahəsində çalışan dizaynerləri, alıcıları, yerli və xarici media nümayəndələrini, eləcə də bu sahəyə marağı olan hər kəsi əməkdaşlıq üçün bir araya gətirən platformadır. Fashion Week Azərbaycanın mühüm moda hadisələrindən biri olaraq ölkədə pərakəndə fəaliyyət göstərən və özlərini tanıtmağa çalışan modelyer dizaynerləri bir araya gətirəcək. Azərbaycanda bu sənayenin inkişafına töhfə verəcək. Bu geniş miqyaslı layihə milli brendlərin təşviqi, moda sektorunun inkişafı, bu sahədə mövcud problemlərin həlli üçün alətlərin təkmilləşdirilməsi istiqamətləri üzrə, habelə dəb, dizayn və ümumilikdə mədəniyyət sahəsində birgə əməkdaşlığa xarici həmkarları cəlb edəcək. Azərbaycan Moda Həftəsi çərçivəsində ali təhsil müəssisələrində təhsil alan, həmçinin ölkədə fəaliyyət göstərən moda məktəblərinin gənc modelyer dizaynerləri üçün Azərbaycanın moda yüksəlişi müsabiqəsinin təqdimatı və tanınmış modelyer dizaynerlərin ustad dərsləri keçiriləcək. Tədbirdə Azərbaycan, Rusiya, Gürcüstan və Qazaxıstandan olan dizaynerlər öz kolleksiyalarını təqdim edəcəklər. Paint-də süni zəkə vasitəsilə fotoların tərtibatı funksiyası istifadəyə verilib, Amazon korporativ şirkətləri üçün süni intellekt chatbotunu təqdim edib. Paint-də süni zəkə vasitəsilə fotoların tərtibatı funksiyası istifadəyə verilib. Microsoft şirkəti Windows 11-dəki Paint tətbiqində mətn formatında təsvirlər əsasında fotoların tərtib edilməsi funksiyasını işə salıb. Sözü gedən funksiya OpenAI şirkətinin süni zəka sistemi əsasında qurulub. Funksiyanın özü Co-Creator adını əldə edib. Beləliklə, bundan sonra istifadəçilər Paint tətbiqi daxilində Co-Creator funksiyası vasitəsilə fotoları tərtib edə biləcəklər. Qeyd etmək lazımdır ki, sentyabr ayında bu funksiya Windows 11-in test versiyalarında aktivləşdirilmişdi. İndi isə o, bütün Windows 11 istifadəçiləri üçün təqdim edilib. Amazon korporativ şirkətlər üçün süni intellekt chatbotunu təqdim edib. Q adlı robotun erkən giriş mərhələsində pulsuz olduğu və ilkin baxış versiyası tamamlandıqdan sonra 3 ayrı ödəniş planının olacağı qeyd edilib. Q-nün ilkin versiyası hazırda açıqdır və onun bəzi funksiyaları pulsuzdur. İlkin versiyaya daxil olma müddəti başa çatdıqdan sonra hər bir istifadəçi üçün ayda 20 dollara başa gələcək. Bundan başqa, tərtibatçılar və IT işçiləri üçün əlavə funksiyaları olan versiyanın qiyməti adam başına ayda 25-30 dollar məbləğində olacaq. Sleep Sky saytının məlumatına görə, alət avtomatik olaraq mənbə kodunda dəyişiklik edə bilər. Beləliklə, tərtibatçılar daha az iş görəcəklər. Dövlət Sərhəd Xidmətinin və Gənclər İdman Nazirliyinin təşkilatçılığı ilə Sərhədçi İdman Olimpiya Mərkəzində hərbiçilər arasında güləş üzrə 36-cı Dünya Çempionatının açılış mərasimi keçirilib. Asiya Çempionatlar Liqasının Zirjak Bariram United maçından sonra futbolçular arasında kütləvi dava düşüb. Son günlər hava ilə bağlı bəzi narahatlıq var əhalidə və ən son məlumatları əldə etmək üçün hazırda bizimlə birbaşa bağlantıda Hidrometeorologiya Mərkəzinin aparıcı mütəxəssisi Leyla Mədətova var. Leyla xanım, sabahınız xeyir, buyurun, söz sizdədir. Salam, sabahınız xeyir. Noyabrın 30-u və dekabrın 1-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi bugün axşama doğru arabir güclənən şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gün orta saatlarında 14-18 dərəcə isti olacaq. Bölgələrimizə gəldikdə isə noyabrın 30-u və dekabrın 1-i Azərbaycanın rayonlarında eləcə də Qarabağ və Şərqi Zəngəzur bölgəsində hava şəraitinin əsasən yağmursuz keçəcəyi proqnozlaşdırılır. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın maksimal temperaturu mərkəzi Aran rayonlarında 13-18 dərəcə, dağlarda 3-8 dərəcə isti olacaq. Təşəkkür edirik. Qeyd edim ki, hazırda bizimlə birbaşa bağlantıda Hidrometeorologiya Mərkəzindən mərkəzin aparıcı mütəxəssisi Leyla Mədətova hava ilə bağlı ən son məlumatları çatdırdı.
Son zamanlar tez-tez rastlaşdığımız kiber cinayətkarlıqla bağlı müzakirə aparacağıq. İnformasiya texnologiyalarının inkişafı kiber cinayət tərkibli əməllərin sayı artıb. Bildiyiniz kimi, kiber cinayətkarlıq sərhədlər tanımır, transmilli xarakter daşıyır. Kiber cinayətkarlar həm ölkə daxilində, həm də xaricdən öz əməllərini davam etdirirlər. Rəsmi məlumatlara görə kiber cinayətlərlə mübarizə imkanlarının genişləndirilməsi məqsədilə Azərbaycan beynəlxalq konvensiya və proqramlara qoşulub. Studiyamızın qonağı İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyinin İnformasiya Təhlükəsizliyi Departamentinin şöbə müdiri İlkin Əzizovdur və bu suallara məhz onunla birlikdə cavab tapmağa çalışacaq. İlkin müəllim, xoş gəlmisiniz studiyamıza. Xoş gördük, təşəkkür edirəm dəvət üçün. Təəssüflər olsun ki, son zamanlar kiber cinayətkarların sayı artıb. Azərbaycan dövləti hər zaman bu istiqamətdə fəaliyyət göstərib və onların zərərsizləşdirilməsi üçün əlindən gələni edib. Lakin son günlər eyni zamanda telefonlara bəzi mesajların gəlməsinə şahidlik edirik. Ümumiyyətlə, hazırda kiber cinayətkarlarla mübarizə nə yerdədir və ölkəmiz bu istiqamətdə hansı fəaliyyət göstərir? Buyurun, söz sizdədir. Təşəkkür edirəm dəvət üçün. İlk öncə onu bildirmək istərdim ki, kiber təhlükəsizliklə mübarizənin təşkil edilməsi üçün Azərbaycan Respublikası Prezidenti tərəfindən 2023-2027 dövlət strategiyası təsdiqlənmişdir. Bu strategiya əsasən kritik informasiyaların sistemlərinin mühafizə edilməsi və bu istiqamət üzrə fəaliyyət göstərən qurumların vəzifə sahiblərinin bölgüsü aparılmışdır və bizim Nazirlik Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi tərəfindən və digər orqanlar tərəfindən kiber cinayətkarlığın və kiber hücumların qarşısının alınması məqsədi ilə preventiv tədbirlərin görülməsi, baş verən kiber cinayətlərin araşdırılması, ilkin istintaqın aparılması üzrə fəaliyyətlər öz əksini tapır. Hal-hazırda bizim nazirlik tərəfindən preventiv tədbirlərin görülməsi ilə bağlı dediyiniz kateqoriyadan hücumların baş verməməsinin qarşısının alınması məqsədi ilə maarifləndirmə tədbirlərinin keçirilməsi təşviqi yerinə yetirilir. Ümumiyyətlə, Rəqəmsal İnkişaf Agentliyi tərəfindən Azərbaycan Kiber Təhlükəsizlik Mərkəzi var və bu mərkəz bu proseslərdə, yəni son zamanlar baş verən proseslərdə və şiddətli hala gələn proseslərdə belə deyək, hansı rol oynayır? Bildirmək istərdim ki, kiber təhlükəsizliyi üzrə insidentlərin baş verməsi, geosiyasi dəyişikliklər, bütün dünyada baş verən rəqəmsallaşmanın və rəqəmsallaşmanın gətirdiyi yeni problemləri öz əksini tapır. Bildirmək istərdim ki, bizim Azərbaycan Kiber Təhlükəsizliyi Mərkəzi tərəfindən bu istiqamətdə yerli kadr potensialının artırılması istiqamətində işlər aparılır. Hal-hazırda mərkəzimiz tərəfindən İsrailin ən qabaqcıl universiteti olan Teknion Universiteti ilə birlikdə tədris proqramı həyata keçirilir. Hal-hazırda biz bu tədris proqramının ikinci dalğasında birinci dalğanı 6 ay öncə bitirmişik. İkinci dalğa isə növbəti ay məzun edirik. Bu istiqamətdə ixtisaslı və beynəlxalq təcrübəyə malik olan yerli ixtisaslı kadrların yetişdirilməsi nəzərdə tutulub və bunlar yetişdirildikdən sonra növbəti dalğadan isə artıq biz fərqli istiqamətlər üzrə, insidentlərin araşdırılması üzrə, proqramların tətbiq edilməsi üzrə öz fəaliyyətimizi genişləndiririk. Nəticə olaraq biz ölkədə kiber təhlükəsizlik ümumitetinin yüksəldilməsi üçün mərkəzimiz tərəfindən fəaliyyətimizi durmadan və davamlı olaraq yerinə yetirməyə hazırıq və bunu edirik. Kadr potensialından söhbət açdınız. Həqiqətən də bu sahəyə son zamanlar nəinki Azərbaycanda, dünyada çox böyük ehtiyac var. Və sualım bundan ibarətdir ki, maraq var, yəni onlar tədrisdə iştirak edib geri dönəndən sonra bu sahədə fəaliyyətlərini davam etdirirlərmi? Yoxsa ümumiyyətlə sahə o qədər də geniş Azərbaycanda yayılmayıb və yaxud da iş tapa bilirlərmi? Doğrusu, biz gözlədiyimizdən də yüksək nəticələrə artıq nail oluruq. Birinci dalğanın nəticələrinə görə biz artıq 68% işlə təmin olunmasını təşkil etmişik. Burada tələbələrimizin özlərinin şəxsi inkişafı, bizim müəllim heyəti tərəfindən, təlimçilərimiz tərəfindən tələbələrimizə əlavə praktiki məşğələlərin keçirilməsi ilə
yerli əmək bazarının tələblərinə uyğunlaşdırılmış tərdi sisteminin qurulması ilə biz buna nail olduq. Hal-hazırda ikinci dalğamız davam edir və ikinci dalğada qeyd etdiyiniz kimi də tələbələr tərəfindən yüksək maraqla tədrisə cəlb olunublar və bu effektivliyin qarşısında biz əminik ki, işə qəbul nəticələrimizi bu dalğanın sonunda isə daha da yaxşılaşdıracaq. İlkin müəllim, indi siz danışırsınız, mənim qeyri-ixtiyari bir nüans yadıma düşür. Məktəblərdən birində qarşıma bir uşaq çıxdı və ondan nə olmaq istəyirsən, yəni böyüyəndə hansı sahəyə sahib olmaq istəyirsən deyəndə, dedi, mən yaxşı IT mütəxəssis olacam. Digər dostu yanında dayanan uşaqsa, yox, mən pis IT mütəxəssis olacam. O yaxşı və pis IT mütəxəssisi nə deməkdir? Bir növ izləyicilərimizin daha sadə dildə izahını istəyirəm sizdən. Çünki bəzən IT sahəsinə yiyələnib, hansısa yollarla müəyyən kartlardan pulların çəkilməsi və yaxud da insanların telefonlarına, planşetlərinə, qəcətlərinə keçidin yəni həyata keçirilməsi və digər o yaxşı IT mütəxəssis isə bunlardan qorunma prosesini həyata keçirir. Bax, bunun bir növ ayırmağınızı və izahını istərdim sizdən. Doğrusu, kiber təhlükəsi istiqaməti üzrə məlumat verəcəm sizə. Kiber təhlükəsizlikdə bu dediyiniz istiqamət tamamilə dediyiniz formada ayrılıb. Burada papaq rənglərinə görə bu istiqamətlər ayrılır bizim sahədə. Bunlar ağ papaqlı, yəni ki, müəyyən etdiyi sistemlərdə müəyyən etdikləri boşluqlardan sistem sahiblərinə məlumat vermək və aradan qaldırması üçün fəaliyyətlərin icra edilməsinə maraqlı olurlar. Qara papaqlılar isə aşağıladığı boşluqlardan istifadə etməklə zərər vurmağı istiqamətləndirlər. Kiber təhlükəsizlik mərkəzimizdə bildirmək istərdim ki, hal-hazırda Blue Team, yəni ki, mavi komanda kiber təhlükəsizliyə qarşı mübarizənin gücləndirilməsi üçün mübarizə mexanizmlərinin qurulması üzrə təlimlər həyata keçirilir. Bu dediyiniz ikinci qrupdan olan, yəni ki, daha yaxşı qorunmanı təmin edəcək insanları özündə cəmləyir. İkinci qrupumuz isə Red Team, yəni qırmızı komanda. Qırmızı komanda isə bir sistemə sızma yollarını müəyyən edir və bunu etik kodeks çərçivəsi daxilində sistem sahiblərini bildirməyi yollarına onlara öyrədirik və hal-hazırda da bu istiqamətdə uşaqların özlərindən və müəllimlərimizlə birlikdə öz fəaliyyətlərində də artıq bunu müşahidə edirik ki, artıq özləri müəllimlərlə birlikdə apardığı praktiki məşqələrdə özləri sistemlərdə boşluqlar aşkarlayırlar və yerli və xarici sistem sahiblərinə bunu bildirirlər və bununla da bağlı onlara təşəkkür, bizim komandaya təşəkkür mesajları alırıq. Əvvəllər bu sahə sadəcə bu qədər geniş yayılmamışdı və kompüter texnologiyaları adı altında fakültələrdə fəaliyyət göstərirdi. Lakin artıq müəyyən kurslar fəaliyyət göstərir, müəyyən tədris mərkəzləri var. Yaş kriteriyaları maraqlıdır mənə. Bizdə hal-hazırda 18 yaşından yuxarı bütün Azərbaycan vətəndaşları müraciət edə bilərlər bizim proqramlara. Və proqramları müraciət etdikdən də sonra 6 ay bizim tədris proqramımız var. 6 ay tədris proqramında biz onları dediyiniz sıfır səviyyəsindən informasiya təhlükəsizliyi, kiber təhlükəsizliyi üzrə mütəxəssis ola biləcək səviyyəyə qədər gücləndirilmiş təlim proqramı ilə onları mütəxəssis şəkildə yetişdiririk. Bəs öyrəndikləri, misal üçün onlar hansısa ölkədə praktiki fəaliyyətlə məşğul oldular və yaxud da tədris aldılar, qayıtlar ölkəmizə. Azərbaycanda bu istiqamətdə hansı fəaliyyət göstərir? Yəni, onlar praktik olaraq harada öz öyrəndiklərini tətbiq edə bilirlər? Dediyiniz yəni, bu cür sizdə fəaliyyət var mı ki, onları ora yönəldəsiz müəyyən qurumlara və yaxud da? Bəli, yəni bizim proqramın əsas cəlb edici tərəflərindən də biri ondan ibarətdir ki, biz dediyiniz kimi İsrailin Teknik Universitetindən işləyirik. Tələbələr kimi öz əmək bazarında iş axtaranlar da, işçi axtaranlar da bizim proqrama müraciət edir. Və bildirmək istərdim ki, hal-hazırda bizim ikinci dalğanın sonudur. Artıq bütün tələbələrlə insan resursları, bazarda mövcud olan müəssisələrin, bank sektorundan, səhiyyə sektorundan, dövlət sektorundan, hüquq mühafizə orqanlarının nümayəndələri artıq bizim tələbələrlə görüşür. Artıq onların işə qəbul proseslərinin sürətləndirilməsi üçün proqram bitdikdən sonra birbaşa işə qəbul olsun, görüşlər keçirdirlər və
qeyd etdiyim istiqamətlər üzrə işə qəbul olunması və hal-hazırda əmək bazarımızda olan boşluğun doldurulması üçün bu dediyimiz istiqamətlər üzrə fəaliyyətimiz davam edir, müəssisələrlə əməkdaşlığımızı qururuq. İlkin müəllim, istərdim ki, bir bu sahənin mütəxəssisi kimi izləyicilərimizə bir növ müraciət edəsiniz və onlara bizim efrimiz vasitəsilə deyəsiniz ki, nədən özlərini qorumalıdırlar, hansı prosesləri reallaşdırmamalıdırlar və yaxud da necə özlərini təhlükəsiz bir kibir cinayətkarlardan mühafizə edə bilərlər. Buyurun. İlk öncə onu bildirmək istərdim ki, cəmiyyətimiz rəqəmsallaşır. Bu, önəmli bir faktordur. Artıq bizim məlumatlarımız, fəaliyyətlərimiz məlumat əsaslı toplanır. Bunu bizim həyatımızda gördüyünüz kimi artıq əşyaların interneti anlayışı gəlib. Öncədən bizim istifadə etdiyimiz evimizdə yalnız mobil telefon, yalnız internetə qoşulursa, artıq bizim televizorumuz, elektrik süpürgəsi, artıq və digər avadanlıqlar internetə qoşulur. Bu isə o deməkdir ki, artıq yeni kiber təhlükəsizlik risklərlə biz qarşı-qarşıya qalırıq. İlk öncə vətəndaşlarımıza bildirmək istəyirdim ki, fərdi məlumatları ilə davranışı yeni qaydada təşkil etsinlər, kiber giyena qaydalarını əməl etsinlər. Bu istiqamətdə məlumatların kimlə paylaşdıqlarına diqqət etsinlər. Ən çox dələduzluq halları ölkəmizdə hal-hazırda bank sektorunda baş verir. Məlumatları doğru qaynaqla paylaşdıqlarına əmin olsunlar. Daha sonra öz elektron postlarında, telefonlarına gələn zənglərdə qaynağın doğrulanmasına diqqət etsinlər. Bu, önəmli bir faktordur ki, biz məlumatlarımızı hər hansı bir bizim sosial mühəndisliklə ələ keçirilməsinə çalışan məlumatlarımız qarşı tərəfə yararlı olacaq şəkildə toplanıla bilər. Daha sonra isə bizim üçün bir müddətdən sonra hansısa bir dəqiqatızlığın fəaliyyətin yerinə yetirilməsində istifadə edilə bilər. Bunlara diqqət etsələr, düşünürəm ki, artıq biz cəmiyyətin bir fərdi olaraq öz təhlükəsliyimizi təmin edəcəyik, bizdə bir immunitet yaranacaq, öyrəndiklərimizi davranışa çevirə biləcəyik və bununla da bizim cəmiyyətimizdə kibir immunitetin yaranmasına səbəb olacaq. İki müəllim, kibir cinayətlərin belə bir sloganı var ki, biz hər yerdəyik və o, mənə maraqlıdır ki, misal üçün biz telefonumuz vasitəsilə evdə oturmuşuq, stolda yemək yeyirik və telefonda hansısa məlumatlara baxırıq. Mən təhlükədəyəm, yəni kibir cinayətkar mənim telefonum vasitəsilə mənim evimə daxil ola bilər. İlk öncə bildirmək istəyirdim ki, mobil cihazlarda qurulan proqram təminatları bizim telefonumuzda, mobil cihazımızda hansısa bir xidmətləri, servisləri istifadə etmək üçün bizdən icazə alır. Və biz bunlara icazə verdikdə artıq özü arxa rejimdə, arxada bu fəaliyyətləri yerinə yetirə bilir bu xidmətlər, proqram təminatları. Əgər siz telefonunuzun kamerasına giriş icazəsi vermişsinizsə bir proqram təminatına. Amma bu təsadüfən də ola bilər. Hansısa bir yazı gələ bilər və mən təsadüfən düyməsini basa bilərəm. Bəli, yəni ki, əsasən fərqindəlik də oradan başlayır. Biz hər bir şeyə düyməsini bastıqda öncədən düşünməliyik. Nəyə icazə veririk və bu bizim üçün necə istifadə olunacaq. Bunlara diqqət yetirsək, biz öz kibir təhlükəsizlik fundamental tələblərimizi qorumuş olacaq və bu istiqamətdə bizim telefonumuzda bizə qarşı heç bir şəkildə istifadə olunmayacaq. Dediyimiz kimi, üçüncü tərəf proqram təminatlarının bizim telefonumuzun resurslarından istifadəsinə diqqət yetirməliyik. Mən vətəndaşlarımıza məsləhət bilərdim ki, hətta bunu özləri periodik olaraq yoxlasınlar telefonlarındakı nələrə icazə veriblər, nələrə verməyiblər və bunları mütəmadə olaraq nəzarətdə saxlasınlar. Biz əslində hansısa əyləncə məkanlarına və yaxud da kafelərə, restoranlara daxil olanda bəzi hallarda megabaytı sərf etməmək üçün onlardan Wi-Fi tələb edirlər. Bu Wi-Fi-nin alınması vasitəsilə bizim telefonumuza müdaxilə oluna bilərmi? Bəli. Və bu kibir insidentlərin, kibir hücumların baş verməsi üçün əsas vektor sayılır. Çünki siz dediyiniz kimi bizə bir ehtiyac yaranır həmin anda, həmin ehtiyacın qarşılanması üçün biz Wi-Fi şəbəkəmizi aktiv edirik və ətrafda bizim əyləşdiyimiz restoranın adına uyğun bir Wi-Fi şəbəkəsi görürük və bu da bir açıq, heç bir şifrə ilə qorunmamış bir şəbəkə olur. Biz buna birbaşa daxil oluruq. Ancaq biz heç bir şəkildə bunun doğrulanmasını həyata keçirtmirik. Bəlkə də bu bizim yanımızda əyləşən digər bir qonağın bədniyyətli bir fəaliyyətidir.
biz bunu heç bir şəkildə doğraya bilmirik və onunla da biz həmin şəbəkə qoşulmaqla bizim trafikimiz, yəni şəbəkə üzərindən hərəkətdə olan telefonumuzun trafiki ələ keçirilmiş olur. Güzgülənmə, mirroring dediyimiz metodla məlumatlarımız oğurlanır. Daha sonra isə bu məlumatlar vasitəsilə bizə digər kiber hücumların yerinə yetirilməsi üçün istifadə olunur. İlkin müəllim, mən belə başa düşdüm ki, evdə oturanda, küçədə gedəndə, bəzən bu studiyada dayananda belə bizim telefonlarımız, qadjetlərimiz vasitəsilə biz hansısa formada təhlükədə oluruq. Təşəkkür edirəm, çox sağ olun ki, studiyamızın qonağı oldunuz və izləyicilərimiz də ümid edirəm ki, sizi eşitdi və kiber cinayətlərdən maksimum özlərini müdafiə edəcəklər. Qeyd edim ki, studiyamızın qonağı Azərbaycan İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyinin İnformasiya Təhlükəsizliyi Departamentinin şöbə müdiri İlkin Əzizov idi və biz onunla birlikdə məhz Azərbaycanın kiber cinayətlərlə mübarizəsini müzakirə etdik. Bəli, bu saata və bugünə olan informasiyalarımız isə bundan ibarət idi. Sabah səhər saat 9-dan 11-ə kimi səhər agenti yenidən burada olacaq və studiyadan ən son məlumatları diqqətinizə çatdıracaq. Yenidən görüşmək ümidi ilə. Hələlik.